Və burada bunu saxlayıram. Niyəsini deyəcəm və birazdan buradan gedir söhbət. Qoy insanlar birdən başqa şey başa düşərlər. Qoy bilsinlər. Bax bu videodan gedir. Dünən sizə göstərəcəyim video buydu. Mən indi bax buradan demi atmışam. Atmışam indi bizim ümumi setdədir və oradan efirdən də göstərəcəklər. Bir neçə dəqiqədən sonra bunu təqdim eləyəcəklər sizə. Buradan sadəcə olaraq görürsünüz. Və indi tam nəyi dediyimi, nəyi göstərmək istədiyimi deyəcəm sizə. Alo, üzr istəyirəm, bir xəttə tapmış. Alo, bəli. Alo, eşidirsiniz məni, mən Razeyəm. O, Məsuma xanımın qızıyam. Salam əleyküm. Hansı qızı, evində qaldığı qızı? Alo. Hə, bir qızı var da Məsumənin də, hə. Hə, Raziyə dadım. Nə dadınız? Orada qardaşlarım biri telefonda danışır, biri də oturub orada. İnan ki, çox səhv yalan danışırlar. Heç birləri düz danışmırlar. Nə Allahların qoymurlar qabaqlarına. Heç vaxtlar orada, nə orada. Mənim anamı zülüm veriblər olar. Mən anamı gətirib yanımda saxlamışam öbür boyu ki, onlar onu döyürlər deyə. Səsi biraz mənə verin. Böyük qardaşım, böyük qardaşdır deyirəm. Yenə də qardaşımdır deyirəm. Hələ o yanımızdakı nə də deyirəm qardaşımdır. Ancaq mənim anamı çox zülüm veriblər. Ananıza çox, ax hanım, bir dənə elə danışın ki, biz başa... Ana, mən belə başa düşdüm, siz deyirsiniz ki, ananıza zülüm verib bu qardaşlar. Hə, zülüm verib. Zülüm verib, çox zülüm veriblər. Anamı vaxtı ki, də çox döyüblər də. O böyük qardaşım çəkirdi. Açıdan inmirdi. Gəlib döyürdü anamı. Zaten, baxın, biabır olduğunuz qədər, bax, ana gəldi, çıxdı və hər şeyi danışdı da, bir də qardaşınızın belə bir şey ilə bağlı niyə deyirsiniz, Efirdə? Axı, bu doğru deyil. Bax, görsənir ki, sizin qardaş-bacı bir-birinizə qıcığınız var və istifadə edirsiniz bu qadını. Mən ədalətli adamam, mən çalışıram ki, vicdanımı yemeyim. Aydındır mı? Mən görürəm ki, sizin ailədə qardaş-bacı arasında olan münaqişənin qurbanı bu qaçlı qadındır. Anama baxmışam mən. Mən neçə ildir, 15 ildir mənim anam yanımdadır. Mikrofona. Ana evdə evladları bir-birinə qarşı qoymamalıdır. Ana qoymayıdır evladları qarşı heç kimə. Qardaş-bacı arasında mehribançılığı ana yaradır. Anadan çox şey asılıdır. Ana olanda o demək deyil ki, evladları... Məsələn, hər dəqiqə onları tənələsin. Nə elədim, mən bunu elədim, mən onu elədim. Olmaz elə. Yanıçgəlik eləyirsə, avaraçılıq eləyirsə, bu ananı dögürsə, bu ananın sözünə baxmırsa, nə tər ana ona tərbiyə verirsə, ana əlində lapatka ilə bağda işləyəndə, oğul gedib özü üçün keflən onun bunun qapısında içim gəzəndə. Amma sənin bir oğlun yoxdur, axı sənin üç oğlun, bir qızın var. Bax, vallah deyirəm, and olsun Allah, bu dəqiqə o balaca oğlum var, mənimlə... Mənim yanımdadır, mənim də iki tarlı evim var. 44 yaşına ki, mənim yanımda olub o uşaq. Nüqəddən bir qızı alıb, qaçırıb, gətirib. Sonra o arvadı istəməyib kənddə yaşamaq. Başlayıb ki, dava danışı salmaq ki, mən çıxıb gedirəm. Ha, geçsin də. Oğlum da dedi ki, ana, çatak evləri, biz bir yerdə gidək. Dedim, oğlum, mən satmıram. Evlər atozun əlindən qalandı, zəhmət ikimizin zəhmətidir, heç birinin zəhməti yoxdur burada. İndi sən bunların heç birisinin yanına getmək istəmirsən? Yox oğlum, heç birisinin, nədir, o balacası elə bunun yanındadır ki, qızımın yanında. Zavur, sənə qurban olum. Bax, dirənçilik eləyərəm, demir ki, dirənçilik eləyib, o mil arvadı türməyə soxdururdu bu. Özünün zəhmətini alıb yiyib, bax bu oğlum, evində işləyəndə. Yəni, sən deyirsən ki, mən dirənçilik eləyərəm, amma geri qayıtmaram. Yox, mən dirənçilik eləyərəm. Sizin maşın pulunuzu verərəm, gedək mənim yaşadığım, o qızımın yaşadığı vəziyyətə baxın. Mənim evlərimi bunlar nə günə qoyub, ona baxın oğlum. Turbalarıma kimi, qapımın dərvazısına kimi hamısını satıb veriblər bunlar içkiyə, zirə zibilə. İndi ana pisdir. Deyə inanmırsınız. Mən oca daha, valla utansam da durub gəlmişəm sizin qarşınıza. Heç nə eləməyin, ziyan yoxdur. Mən də o nənə kimi, bax. İşləyəndə Rusiyadan belə çıxınə, oğlum, bağışda özür istəyirəm, Rusiyadan belə işləyib mən pul gətirəndə üç dənə bu yoldaşımın arvadı, ölən arvadının uşaqları olub. Onları da mən saxlamışam. Onları da mən, bax, başındakı üzərlə... Mənə bir şey maraqlıdır, qardaş. Mikrofonu götürün zəhmət olmasa. Ananız haralarda işləyibdir, haralarda əziyyət çəkib?
Tikintilərdə. Qoy o desin də. Əvvəl biraz safxozda işləyib, bizdə safxozdur. Safxozda işləyib deyəndə adın yazdırıb o böyük qardaşım gedirdi. Hə, yəni əziyyət çəkməyib də başa düşürsünüz. Yox, onun əvəzinə böyük qardaşım gedirdi. 10 yaşı yəni ki. Yəni bu qadının heç bir zəhməti yoxdur üstünüzdə. Niyə isə qadın kimizə nə zəhməti var? Zəhmətin uşaqdışı var. Bəs yaxşı siz niyə elə deyirsiniz yəni, ki, adın yazdırıb qardaşım gedib? Yəni bu o deməkdir ki, bu əziyyət çəkməyibdi, yoxsa necə? Yox, siz məndən soruşursunuz, onu deyirəm. Yəni bu qadının neçə yaşı var? Ananızın neçə yaşı var? 74-dür. 74. 74 yaşı var. 75 yaşı var. 75 yaşına qədər bu adam sizə əziyyət çəkməyib. Yox. Amma əslində dəhşətli bir cavabdır da, doktor. Mən doğrudan da, o deyir yadımda deyil. Demək ki, o sevgini görməyib də bu adamda uşaqda. Zaman, sevgini görməyə bilər. Amma anamın mənim üzərimdə əməyi yadımda deyil, bundan körlüqdür. Niyə? Hər bir adam. Niyə? O qədər balasını qoyub çıxıb gedib, həyatını yaşayıb gələn insanlar var. Amma o qadın qoyub çıxıb getməyib.